Peygamberden de istemişsin. Qulur racul lil mer'a. Çöz xanımına inni uhibbu ki mən səni özür istəyirəm. Sevirəm desə la yazhab min qalbiha əbəda. O söz onun qəlbindən heç vaxt inəməz, çıxmaz. Kişi qadına desə. Nəsə, bu da bütün gün deyiləsi söz deyil, bütün gün deyilsin. Yəni, istəyir dindisin ki, bu söz neyinir? Təsir göstərir. Qadına təsirin göstərir. Və niyə? Çünki deyir, o məhəbbətin bu mənada əsiridir. Şəhidin izahı ilə desək, daha çox ehtiyacı var. Fərqdir də, kişi ilə qadın arasında fərq. Və davamında buyurur, xanımlar eşqi sevməmişdən öncə aşiqi sevirlər. Necə? Yəni, eşq aşiqi tapandan sonra yaranır. Onlar da deyib belə yalvuradır. Aşiqi tapır, sonra yaranmağa başlayır eşq. İndi əksi də mümkündür, ola bilər birinci. Sevər, görsən, heç vaxt istəmədiyi bir adamdır. Amma bir müddətdən sonra, məsələn, ailə quran sonra deyir, yox, daha sevdim. Aşiqi tapandan sonra eşq yaranır. Belə bir yanaşması var. İndi din gəlir nə deyir? Dindi xanım bir qız övladı. Elçi düşsələr ona neynəsin? Atasının izni şərtdir. Niyə belə olmalıdır? Oğlanda belə deyil, xanımda belə. Axı, xanımın təbiəti fərqlidir. Biri gəlib onu inəyər, aldadar bir cavan ona. Eşq nəğməsi ilə, məhəbbət nəğməsi ilə onu aldada bilər. Elə sözlər deyər, nanəcibim bir olar. Amma kişi atadır da, axı, neynəyəcək? Biraz araşdıracaq, deyəcək, bir dəqiqə deyək. Qabağını sərhət çəkir. Ona görə dinimizin buyruqları nədir? Harmoniya var. Götürüb dinin bir dənə cümləsini çıxardasan ortaya, bu nə sözdir? Bir ki, dini köklü şəkildə araşdır, gör nə var, nə yoxdur. Adı bir düymədir, belə baxsan xırda bir şey. Amma köynəydə olanda neynir? Ona yaraşıq verir də düymə. Onu yerində olanda nədir? Bir ustadın misalıydı. Yerində olanı gözəldi. Dinə küllü şəkildə baxmaq lazımdır. Hələ bir tərəfin götür, bir tərəfin at. Yanlışdır da. Yanlışdır. Din nə deyir? Deyir, atanın izni şərtdir. Bəli, ata tam ixtiyar sahibi deyil, qızını deməmiş kiməsə götürsün, versin. Bu ixtiyar da yoxdur. Biri gəldi Peyğəmbərə yaxınlaşdı, tarixdən bir dənə hadisə deyim sizə. Biri gəldi yaxınlaşdı Peyğəmbərə, ya Rasulallah, atamın əlindən bezmişəm, belə elə da, xanım, qızım, nə baş verib? Dedi, heç nə götürüb verib öz qardaşı oğluna mənim. Mənə demədən. Kəbini doxudu, mənə demədən. Dedi, hə, indi nədir? Deyir, mən onu sevmirəm. Deyir, yox, sevmirsənsə, savun vaad. Atı səni məcbur onu evləndirə bilməz ki, qızım. Ondan sonra dedi ki, yox, istəyirəm ona. Dedi, istəyirsən, bu söhbət niyə edirsən? Dedi, yox, mənədən ki deməyib, məni saymayıb, o məni yandırır. Bir də belə bir adət görmüşəm bu mühitdə, yaşadığımız yerdə. Bəzi atalar qızlarına neynəmir, heç fikrini öyrənmir. Bu mənə təsir edib ki, sən çıxış edəsən, ya Rasulallah, disən nə olar, yaxşı olar. Ki, belə etməsinlər. Bunu Şəhid Sani Məsalik adlı bir kitab var, orada gətirib bu hadisəni. Tam ixtiyar mənədə yoxdur, amma heç də ixtiyarı yoxdur, yox. İxtiyarı da var, izin, atan izni şərtdir, müştəhidlər deyir. İndi orada da bir mövzular da var da, yenə də bəzi fərqli fikirlər də ola bilər, olsun, nə olsun. Yəni, böyük bir mövzudur da. Amma atan izni şərtdir nə mənada? Xeyri elə qızın övrünə deyim. Çünki onun psixologiyası, xarakteri bunu tələb edir. Bunu tələb edir. Gördüyünüz fərqlər mövcuddur. Fərqlər mövcuddur. Kişi ilə qadın arasında. Müştərək tərəflər də mövcuddur. Din gəlib qəşəng izahlar verib. Görsən bir nəfər ki, deyir, ailə niyə qurmursan, deyir, ideal bir insan axtaram da. Özüm kimisini axtaram. Özüm kimisi bilsin, nədir? Yəni, tamamilə mənə kimi düşünürsün. Yəni, hadisələrə eyni baxış, eyni zövq, eyni səliqə, eyni xarakter, eyni dəyərləndirmə, hər şeyə eyni dəyərləndirmə. Belə istəyir. Belə tapa bilməyəcəksiniz. Hani, indən söylədim, xanımlara da deyim, kişilərə də deyim. Bunların baxışına ideal budur. Yəni, ikisimiz də eyni düşünə yüzə yüz. Eyni zövq olsun yüzə yüz. Eyni xarakter olsun. Bəkar qalmamışsınız, belə adam tapa bilməyəcəksiniz siz.
Mümkün de değil bu. Fərqlilər mövcuddur. Ən azı fərqli cinslərdir. Yox ki, fərqlər. Genetika, fərqli tərbiyə, fərqli mühit. Ailə münasibətində qaynana gəlin olan evlərdə də bu problemlər var. Qaynana istəyir xanım, qız, gəlin bunu istədiyi kimi olsun. Bu necədir, o deyil olsun. Ya qız istəyir qaynana ona oxşasın, onun kimi olsun. Bu olmayacaq da, yəni fərqli olacaqsınız. Bunu qəbul edin əvvəldə, fərqli olacaq. Hə, ideal bir insan axtarıram. İdeal da belə izah verir ki, necə olsun? Tamamilə mənim düşündüyümü düşünsün, istədiyimi istəsin. Bu, yəni çox axtarmayın, subay qalarsınız. Belə alınan bir şeydir. Biri deyir deyə, mən deyir, 40 yaşına gəlib çatmış, ilə niyə evlənməmişsən, dedi, ideal axtarırdım ona görə. Dedi, nə oldu ya, bu boyda indi yaşadığım ölkədə bir dənə ideal xanım tapa bilmədim. Dedi, tapdım ya, dedi, nə oldu? O da dedi, mənə kimi düşündü, o da ideal axtarırdı. Yəni, mən ona uyğun olmadım. Hani belə olanda belə olacaq.